Ali salonundan saç vizaj ustası Toma və Vəfadan təkrar əl işləri toplusu təqdim olunur. Baxın, seçimdə sizə yardımçı olacaq. Burulan sərbəst formada saç düzümü və göstərişli makiyajla bu obrazın müəllifi Tomadır. Gülümseyən sima əl işinin uğurunu söyləyir o deyir ki parlaq göz makiyajında kölgələrdən çox istifadə etmək olmaz. Zərif kölgəli gözlər daha düzgündür. Saç aksesuarı da çox incə olmaqla yaraşandır. <laughs> əli salonundan daha bir stilist Vəfanın əl işlərindən bir toplu. Burada səliqə və fantaziya dərhal hiss olunur. Vəfa deyir ki, makiyaj üstün bacarıq və fərdi fantaziya tələb edir. Bu tələbi düzgün anlayan ustanın da xoş halına. <laughs> Belə bir fikir söylənir ki, bəzək işində gəlinin öz istəyi əsasdır. Elə etməlisən ki, o sənin əlişindən razı qalsın. Sənin doğru düşünüb etdiyin əlişi ilə kefsiz olacaqsa, bu onun gözəlliyinə də yansıyar. Mənfi əhval-ruhiyyə gözəlliyə zərər verir. Xanımın nəticədən məmnun qalmağı çox əhəmilidir. Saç və vizaj ustası Toma etiraf edir ki, hər zaman onun istəyi xanımların istəyi ilə üst-üstə düşüb ortaq məxrəcə gələ biliblər. Gəlin bəzəyində əsas məqam da budur. Bugünkü əl işlərinin sonluğunda da biz buna şahid oluruq. Əgər nəticə xanımların ürəincə olmasa idi, simalarındakı təbəssümü izləyə bilməzdik. Hey, that me, that me. Birkanın Candela firmasının ən son yeniliyi Gentlelas Pro cihazıdır. Salonda siz bu cihazdan istifadə etməklə tam ağrısız artıq tüklərdən azad olacaqsınız. Bu cihaz əvvəlkindən daha təkmilləşmiş və daha təsirli nəticəsi ilə seçilir. Təqdim olunan topla arasında seçim etdinizsə, atacağınız addım da bəllidir. Karolinaya sarı yollanmaq və gözəlliyinizi stilist Toma və Vəfanın əllərinə həvalə etmək. Müzik